Mi parte il foto vero mamma. Açılıp her yer çiçek, bak güzel gözüne. Eline el kal çiçek, tak güzel gözüne. Yılgar, o taraf. Yanıram hicrinden, özerin suya. Yüreğime sevkin, ah güzel gözüne. Aşık gelen yar, derdimi bilen yar, inanırım dermanımdır, ey değer yar. Canın ömrüm şadına sesler her yana. Yılgar. Tamam gel. Hastayım ben. Bir şirin güle. Bir şirin güle. Bir şirin Perşembenin öz adı Fahır'dı. Yine yanlış. Gəlin yox, bu əlində kim qoşulmasın? Gəlin də gəlin, qoşulun. Ay, şəkət, çəkilin. Ortaya gəlin, yıllar. Yanlı iki kuru gəlin. Ortaya gəlin, ortaya. Ortada kalmıyor. Hava yalıyor. Orhan'a dönüp elini bıraksın. Hem de bıraksın.
Kaç. Kes ol. Kes ol. Kes ol. Salam əziz kəlmədəzlərim, salam təmiz kəlmədi, salam insan dilinə, Allahdan, Peyğəmbərdən gəlmədi. Mən bütün Axsu cəmatını, bütün Gəgəli cəmatını, bütün qonaqlarını hamısını ürəkdən salamlayıram. Eşq olsun sizə. Bu gözəl bayram münasibəti ilə təbrik edirəm sizi. Xalqımızı təbrik edirəm bu gözəl bayram münasibəti ilə. Bayram yeli əsdi, gülüzarım təzələndi, şadlıq gətirən xəlqə baharım təzələndi. Hər il bu günü bayram edir xəlqimiz azad, tarixlərə səbt oldu, vüqarım təzələndi. Eşq olsun sizlərə, biz bu günləri Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin adından gəlmişik. Çıxış edirik burada, bilirsiniz ki, həmin ocaq, İndi bizim efirlərdən yaxşı tanıdığımız bir çox xanəndələr, müğənnilər, aşıqlar, əməkdar xalq artistləri bir çoxu, demək olar ki, 99% həmin universitetin yəni bəhrəsindən istifadə ediblər, bəhrələniblər oradan. Və Nərmin xanım, bizim hörmətli dekanımız Nərmin xanım da başda olmaqla, Nərmin xanımın adından da sizin bayramınızı təbrik edirəm. Eləcə də mənimlə bərabər gələn digər yoldaşlarımız da var olsunlar. Zaman-zaman onların da çıxışlarını eşidərsiniz, şad və xoşbəxt olasınız. Salam verənlərin salamını al, gözünün üstünə daşı düşməsin. Ürək dostlarına söz demək olar, adamın özgəyə işi düşməsin. Yaşayasan məhəbbətin nurunda, dada gələ çörəyin də, şorun da, yoldaş axtardığın ömür yolunda var qismətüvə naşı düşməsin. Hamıya zəfərlər çalına bilər, qüdrətli qalalar alına bilər. Allah haqqı ayəmi şah da öz təxtindən salına bilər, insanlıq təxtindən insan düşməsin. Əli Səfəroğlu, ustada rəhmət, şeytana lənət. Əli Səfəroğlu çəkmə intizar, dünyada heç kəsdə yoxdur ixtiyar, bəndə atdığı daşa dözməyə nə var, başımıza Allahın daşı düşməsin. Allah təala xalqımıza həmişə bax beləcə toylu busaqlı günlər nəsib eləsin. Arzum budur, hər zaman belə konsertlərdə, toylu busaqlı günlərdə görüşək. Sizi heç bir vaxtı apteklərdə, həkimxanalarda görməyim. Allah təala gözəl günlər nəsib eləsin. Və mən istəyirəm bu bayram günündə bir Novruz bayramı mahnısı var. Novruz bayramı mahnısı ilə sizləri salamlayam. Eşidənlər şad və xoşbəxt olsunlar. Əgər kiminsə könlündən rəqs eləmək keçərsə, buyurub rəqs eləyəm. Thank you.
Çox sağ olunuz, var olun, hələ ki buradayıq inşallah, yəqin ki davam edəcəyik. Sağ ol qardaş, səsin var olsun, sazın köşkdən düşməsin. Və İntizam Üniversitesinin daha bir tələbəsi, özü gözəl, səsi gözəl, Günay Mütəllimova, buyursun. Mən də salamlayıram bütün ofisi şəhərin bayramınız mübarək olsun. Bravo.
edə bilər. İki beynəlxalq folklor festival qalibi Aşıq Məhəmməd Şirvanlı. Buyursun Aşıq Məhəmməd və onun İrandan gələn qonaqları. Buyursunlar. Gəlin.
gənclərimizə qoy. Bu günlər mənim bir yerdə. Mən İrandan da əziz qardaşlarım gəlirlər. Hansı ki, 20 ildən yuxarıdır mən onları. Dostluğu edirəm. İki beynəlxalq festivalda bir yerdə çıxırmışıq. O taylı, bu taylı Azərbaycanın folklorunu təmsil eləmişik. Balabanda mən müşahidə edir. Ağı. Ustatalı Heydəri. Qabalda. Bravo. Parverdi Heydəri. Qoşan Aralda bizim Şirvan ustadı Aşıq Aziz xanım. Qədir qardaşım şahit edir. Yenə xoş gəlmişsiniz. Bu bayram münasibəti ilə təbrik edirəm. Bugün mənimlə bir yerdə mənim şagirdim Amid Aşıqamir də buradadır. Aşıqamiri tanıyan tanıyır biz odandır. O da iki dəfə İranda festivalda iştirak edir. Mən öz şagirdlərimlə qürur duyuram. Hamsın Allah kiram edilir. Sinəmdə telli saz dilində nəğmə. Oh,
Yanımdan